Azərbaycan xalqının əsrlərdir ki keçdiyi tarixi yola nəzər saldıqda şahid oluruq ki bu təşəkkül tərəqqi yolunun çox eniş yoxuşları, çox zəfər və hüzünləri olmuşdur. Tariximizin belə təzadlı və eyni zamanda tali yüklü səhifələrindən biri də 18-ci əsrdə Azərbaycan torpaqlarının xanlıqlara ayrılması dövrüdür. 18-ci əsrin ikinci yarısında yaranmış belə Azərbaycan xanlıqlarından biri də Qarabağ xanlığı idi. Müstəqilliyini 1747-ci ildə elan etmiş Qarabağ xanlığının ərazisi Kür-Araz çayları arasında olan bütün Azərbaycan torpaqlarını əhatə edirdi. Qarabağın sonraki dövrü haqqında bir tarixi qaynaq belə yazır. İbrahim xanın hökmü Dağıstandan ta Təbrizə qədər yeriyirdi. Dövlətin qurucusu isə Qarabağın qədim tayfalarından, elatlarından biri olan Cavanşir elatından çıxmış Pənahəli xan idi. Həmin Cavanşir tayfası ki, xanlığın mövcud olduğu 10 illər ərzində öz istiqlaliyyətini qorumaq üçün xarici qüvvələrə qarşı bütün əzmi və gücü ilə vuruşmuşdu. Biz əlbəttə ki, Azərbaycan xanlıqları, xüsusən də Qarabağda baş verən hadisələr haqqında tarixi mənbələrə söykənərək uzun-uzadı və təfərrüatı ilə bu mövzudan bəhs edə bilərik. Lakin biz sizinlə Ədəbiyyat Muzeyindəyik və gəlin keçmişin həqiqətlərini tarixdən heç də geri qalmayan ədəbiyyatın, xüsusən də tarixi romanların dilindən eşidəyik. Çünki bu tarixi romanlar dövrün hadisələrini təsvir etməkdən başqa, həm də xalqın qədim mədəniyyətini, etnografiyasını, onun adət-ənənələrini və yaxud geyim tərzini, o cümlədən evlərin, otaqların, döşənmə tərzini də çox canlı bir dillə gözlərimiz önündə canlandırır. Və Qarabağın onun qədim mədəniyyətindən bəhs edən belə maraqlı, unudulmaz əsərlərdən biri də iki od arasında romanıdır. Bu romanın müəllifi özü də soyu, kökü etibarilə xanlığın sarayından gəlirdi. Onun ulu babası Pənahəli xanın vəzirlərindən biri idi. Ona görə bizim bu yazıçımızın, ədibimizin soyadı da Vəzirov idi. Yusif Vəzirov Çəmənzəminli. Çəmənzəminlinin uzun müddətli və gərgin araşdırmalarının bəhrəsi olan iki od arasında Qarabağ xanlığının İbrahim xan və Vaqif dövrünü təsvir edir. Yəni, biz burada xanlığa qarşı İranın, Çar Rusiyasının siyasi müdaxilələrini, ərazi iddialarını və yaxud o dövrdə xanlıqlar arası çəkişmələri, diplomatik münasibətləri öyrənə bilirik və bunlar haqqında dəyərli məlumat əldə edirik. Lakin, bütün bunlarla yanaşı, bu əsərlə Azərbaycan insanı özünün şair, mütəfəkkir oğlu, dövlət xadimi Molla Pənah Vaqif şəxsiyyətinə daha yaxından bələd olmuş olur. Molla Pənah Vaqif Qazaxın Salahlı ilindən idi. Lakin Nadir Şahın zamanında bu Azərbaycan torpağı Gürcüstan valiliyinə ilhaq edilir və bununla da Qazax sakinlərinin dinç həyatı asayişi pozulur. Lakin Qarabağ xanlığının yaranması və 1754-cü ildə Şişənin, yəni Şuşa dalasının təsis edilməsi onlar üçün də bir ümid yerinə çevrilir. Beləcə, öz evlərini, obalarını tərk etmək məcburiyyətində qalan Qazaxların Qarabağa köçü başlayır. Və o zaman Salahlıdan Qarabağa köç edən 17 ailənin içərisində Molla Pənah Vaqif də var idi. Vaqif Şişə şəhərində yerləşəndə onun haradasa 29-30 yaşları var idi. Lakin bu gənc artıq türk, fars dilini mükəmməl bilirdi və zamanın elmlərinə də vaqif olmuş bir gənc idi. Vaqif Şuşaya gələr-gəlməz burada kiçik bir məktəb açır və bu məktəbdə də o dövrdə uşaqlara dərs verməyə başlayır və Vaqif daha çox həmin zamanlarda bir molla, müəllim kimi tanınırdı. Lakin onun iti dərakəsi dövrünün, mühitinin hadisələrini, olaylarını da dərk etməyə və bunlardan müəyyən nəticələr çıxartmağa mane olmurdu. Bundan başqa, Vaqifin gözəllərin vəsfinə həsr etdiyi şeirləri, qoşmaları da şəhəri dolaşmaqdaydı. Hətta pərəstişkarlarının dəftərlərində də artıq bu şeirlər, bu qoşmalar yer alırdı. Qədim mənbələrin Şişə adlandırdığı Şuşa şəhərinə gələr-gəlməz, Molla Pənah Vaqif burada kiçik bir məktəb açır və uşaqlara burada dövrün dərslərini tədris eləməyə başlayır. Və bu zamanlarda Vaqif sadəcə bir molla və müəllim kimi tanınırdı. Lakin onun iti dərakəsi dövrünün, mühitinin hadisələrini, olaylarını da qavramağa, onların mahiyyətinə varmağa mane olmurdu.
Bundan da başqa Vaqif gözəlləri vəsf edən şeirləri, qoşmaların da müəllifi idi artıq və onun bu şeirləri şəhəri dolaşırdı. Hətta pərəstişkarlarının da dəftərində yer alırdı. Bir kimsə ki müştaq ola cəmala, görənlər bilir ki düşər nə hala, ol qamətin hər gələndə xəyala, görəsən ki necə qiyaməti var. Eşqin salır canımıza bir ateş, zülfin kimi halımızdır müşəddəş. Ey tuğbi cənnət, sənədir eşqəş, Qarabağın hər nə vilayəti var. Lakin günlərin bir günü elə bir hadisə baş verir ki, Molla Pənah Vaqifin sakit axarı ilə davam edən bu həyatı birdən-birə dəyişir. Belə ki, bir gün bir çoban peyda olur. Bu çobanın çox istəkli, əziz bir köpəyi varmış. Və çoban özünü o qədər çox istəyirmiş ki, hətta ona göz dəyməsindən qorxulmuş. Və bunun üçün də itinə bir göz duası yazdırmaq istəyirmiş. Və həmin çoban soraqlaşa-soraqlaşa gəlib Molla Pənah Vaqifin mənzilinə çatır. Ondan bir köpəyi üçün bir göz duası yazmağı təvəqqi edir. Baməzə xasiyyətli bir insan olan Molla Pənah Vaqif bunu eşidib heç də özünü sındırmır və doğrudan da bir kağız götürüb ona 4 misralıq məzəli bir şeir yazır. Sonra isə bu şeiri büküb çobana verir və belə deyir. Get bunu bir parçaya bük və göz muncuğu ilə birlikdə itinin boynundan az. Çoban elə onun dediyi kimi də edir. Günlərin bir günü İbrahim xan da bir gün ova çıxıbmış və bir obada da o düşərgə salır. Və orada dincələn zaman birdən-birə xanın gözünə boynunda dua və göz muncuğu asılmış bir köpək sataşır. Xan bu gördüyünə çox hiddətlənir və əmr edir ki, köpəyin o boynundakı duanı çıxarıb ona gətirsinlər. Qəzəbli xan bu duanı bu kağızı açıb oxuyur, lakin orada yazılan həmin o məzəli şeiri oxuyanda xan eyni zamanda için-için gülməyə başlayır. Və əmr edir ki, bu şeiri yazanı onun huzuruna gətirsinlər. Beləcə, Molla Pənah Vaqif ilə İbrahim xanın görüşü baş tutur. Xan, Molla Pənah Vaqif xanın huzuruna gətirilir. Xan hələ də qəzəbli idi və Molla Pənah Vaqifi soru-suala tutur. Vaqif burada da xana bir şeirlə cavab verir. 124 min peyğəmbər keçdi. Dünyadan kim getdi, dərdi verəmsiz? Hanı Nurşıravan, Təxti Süleyman, dövran belə keçdi, cəmşidi sənsiz. Mətlubum istərəm Şahi Heydərdən, sahib Zülfüqar, Şahi Qəmbərdən, biçarə Vaqifi salma nəzərdən, qul xətasız olmaz, ağa kərəmsiz. Artıq Molla Pənah Vaqifə qarşı qəzəl hiddət deyil, bu maraqlı, ağırlı insanı daha yaxından tanımaq marağı bəsləyirdi. Və sonraki günlərdə İbrahim xanla Molla Pənah Vaqif daha tez-tez görüşürlər, ünsiyyətdə olurlar və Vaqif bu ağırlı insanı özünə mirzə təyin edir. Lakin az bir zaman içərisində Molla Pənah Vaqifin dövlət işlərindəki mühariyyəti ona sarayda böyük nüfuz qazandırır. Xan onu vəzir təyin edir və Molla Pənah Vaqif xanın yaxın dostuna çevrilir. Həmçinin xanlığın xarici siyasətində, qonşu ölkələrlə diplomatik əlaqələrin, münasibətlərin qurulmasında da xan vəzirinin, tədbirli vəzirinin uzaq görənliyinə, onun fəhminə çox arxalanırdı. Məsələn, 18-ci əsrdə Gürcüstan Çar Rusiyasının valiliyini qəbul edir və bu münasibətlə Çar İrakli Tiflis sarayında rəsmi keçir və rəsmi qəbul hazırlayır və həmin o qəbulda Qarabağ xanlığından da bir heyət və Vaqif də iştirak edəcəkdir. Və beləcə, Vaqifin başçılığı ilə Qarabağ xanlığının heyəti Tiflisə yola düşür. Lakin o sarayın içərisində, həmin o məclisdə Molla Pənah Vaqifin kübar, vüqarlı davranışı, onun bəlağətli şeir ifası məclisdə olanları və hətta Çar hökumətinin nümayəndəsi Polkovnik Urnaşovu da heyran qoyur. Lakin Vaqif xanlığın idarəçiliyində nə qədər iti, çevik zəkalı, uzaq görən bir insan olsa da, əslində onun həyatdan istədikləri, onun mənəvi dünyası tamam başqa bir dünyadır. Və Vaqifin bu dünyası daha çox onun dostu, sirdaşı, eyni zamanda qohumu olmuş Molla Vəli Vidadi ilə söhbətlərində açılırdı. İki şair söhbət edir və Vaqif deyir,
Ay Molla Vəli, insan gerek yüzden geçsin, çok dərinlere el aparmasın. İnsana yaşamak için bir ömür verilir. Ve onu gerek elə yaşayasan ki, ölende de arkaya bakıp hesret çekmeyesin. Hikmet bundadır. Vidadi ise bu fikre qami olmur. Ölkede bu kadar davalar varken, bu kadar nahaq qanlar dökülürken, necə yaşı rahat yaşamaq olar? Vaqif ise deyir, şad olmasan ne çıkacak ki? Ömür əzabla nəşədən yoğrulmuş tikanlı bir güldür. Bunun tikanı olmasa, gülü də qəlifliyindən məhrum olar. Ömrün nəşəsindən sevinən kimi, əzabını da gerek toy bayram sanasan. Məhz bu motiv idi Vaqif ruhunun qidası. Ne olursa olsun, yaşadığın hayatta onun verdiği nimetlerden zövk almaq ve hayatın güzelliklerini yakından duyup vəsf etmək, şairin dünya baxışının da poetikasında temeli məhz buydu. Məlumdur ki, Müsəlman Şərqi tarixindən bir çox ağıllı, müdrik vəzirlər gəlib keçib. Bunların içərisində müdrik siyasetçi Nizamülmülk kimi olanlar da var idi, Marifpərvər, Tərəqqipərvər, Fəzullah, Rəşidətli kimi olanlar da var idi. Lakin demək olar ki, bu ağıllı vəzirlərin əksəriyyətinin həyatı edam meydanında bitib. Çox təəssüf ki, Azərbaycan xalqının bu mütəfəkkir, şair oğlu Molla Pənah Vaqif üçün de tarih belə bir aqibət hazırlamışdı. 1797-ci ildə Qarabağda artıq yeni bir xan taxta çıxıb və bu xan illərin təcrübəsini qazanmış bilikli, tədbirli Molla Pənah Vaqifin, xalqın ruhunu əsərlərində yaşadan bu el sənətkarının edamına əmir verir. Lakin Molla Pənah Vaqifin cismani olaraq ölümü, nə də başqa bir qüvvə onun məxsus olduğu xalqın qəlbindən, yaddaşından silə bilmir. Üzərindən 100 illər keçir və 1977-ci ildə Molla Pənah Vaqifin dəfn olunduğu Şuşa şəhərində, Cıdır düzündə onun məzarı üzərində gözəl bir muzey məqbərə kompleksinin tikintisinə qərar verilir. 1977-ci ildə bu məqbərənin tikintisinə başlanılır. 1982-ci ilin çox qarlı yanvar günlərində isə ölkə başçısı, ümumilli lider Heydər Əliyev və bir qrup ədəbiyyat xadimləri, dövlət xadimlərinin iştirakı ilə bu Vaqif məqbərəsinin açılışı olur.